Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yeni bir 3 otağa düzəlmə Qubcalı mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksi. Çəkilişə başladıq mənzilin qonaq otağında. Mənzil 3 otağa düzəldilib. Bura mənzilin yataq otağıdır. Qonaq otağının qarşısında açıq balkonu var. Xırdalanda Xırdalanın ən elit kompleksi olan Abşeron City yaşayış kompleksində yerləşir mənzil. Bu da kompleksin həyətidir. Tam yaşayışlı binadır, qaz, su, işıq fasiləsizdir. İşlək lifti var, yeraltı maşın qarajı, geniş həyət yan sahəsi mövcuddur. Mənzilin sənədi Qubcadır. Burada mənzilin mətbəxi düzəldilib. Bura mənzilin sanitar qovşağıdır. Mənzil yerləşir 9 mərtəbəli yeni tikilmiş binanın 4-cü mərtəbəsində. Bura mənzilin ikinci yataq otağıdır. Burası mənzilin dəhlizidir. Burada giriş qapısı yerləşir. Sənəd Qubcadır, qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlayın.